Nə yaxşı zəng elədin, Elnur. Evdə elə darıxırdım ki, bekarçılıqdan bilmirdim neyini. Baxşırı gəlmişsin. Mən də darıxırdım. Uşaqların nə tərdi? Yaxşıdır. Maşallah, ikisi də qəşəkdir. Elə şirindilər ki, çox istədim onları. Çox sağ ol. Elə ananı da. Çox yaxşı qadındır, hə. Üzündən nur tökülür. Hə. Amma mən elə bilirdim ki, yaşlıdır. Amma maşallah, cavan imiş. Ya, elə elədi. Elədi. Deyirəm, arada icazə versəydin, yenə gələrdim də sizə. Amma bu dəfə xəstələnmə, yaxşı? Gəl də nə vaxt istəsən, yəni. İstəsən. Elə belə gələcəm, yəni ananı, qızlarını görməyə. Ha, başa düşdüm. Gəl də. Elnur. Hacı. Sən bu boşanma işinlə yerdə qaldın. Hələ çox var qutarmağına. Ay, yox. Bir-iki məsələ qalıb, onu da ki, həll eləyirəm. Bəs zaman, boşanırıq. Bilsən necədir? Söhbət, bizim evliliyimiz belə formaldır da, yəni kağız üzərində. O da ki, az qalıb bitməkdir. Bəs zaman, şutam. Boşanıram. Gözün aydın. Necəsən? Yaxşıyam, nənə. Ayağın ağrımır ki? Hə, biraz çox ağrıyır. Ay, bala, ay, bala. Bax, axı nə vacib olmuşdu sən çıxırdın küçüyə. Özü də tək. Çörək almağa getmişdi. Nə? Nə danışırsan? Salam, mələk. Bir ilə sən qalmışdın, mənim səsimi kəsən. Başı salaşan kuklalarınla oynaz. Çörək almağa getmişdi. Sən nənəmək, ay qız. Bax, nə vacib olmuşdu ki, sən çıxırdın küçüyə. Hı? Hmm?
burada. Ha, Pervan, eşidirəm seni. Nəsə olub ki? Yox, heç nə olmayıb. Deyirəm, yazıq Kazım dayı. Gör nə günə düşdü. Top kimi kişi idi. Evdəki söz-söhbətlər, problemlər. O boyda kişini yıxdı da. Sən niyə danışmırsan? Pərvanə, nə demək istəyirsən? Nə demək istəyirsənsə, sözünü birbaşa de. Eşidirəm səni. Kim? Mən? Hə, sən. Nə sözün varsa, sözünü birbaşa de. Yox canım, nə sözüm olasıdır. Danışıram da, ümumi. Hə. Ümumi. Hə. Az bir cavab ver də. Solmaz qala. Mən göndərmişdim də bayaq uşaq dedi axı. Az sən belə böyümsən. Hı? Sən kimsən ki, uşaq göndərirsən? Az sən görmürsən biz bu uşaqların üstündə necə əsirik? Hə? Görmürsən onları üflə-üflə saxlayırıq? Az sən kim olasan uşaq göndərirsən çörəyə? Mən nənəsiyə heç mən onları buyurmuram. Sən kimsən? Uşaq doğmusan, uşaq böyütmüsən. Kimsən az sən? Az, mən o yazıq bədbaxtı maşının altından dartdım, çıxartdım bu qollarından. Az, sən gördün o uşağın vəziyyətini orada. Nə qədər olar, çiçək? Nə qədər olar? Buna bax, uşağı da alıq deyə. Can, bala, can. Can, anasız balam, can. Ağlama, can, yetim balam, can. Sevda xanım, olar sizi bir dəqiqə. Xahiş edirəm sizdən, birazdan mənim təzyiqimi ölçər sizdə otaqda. Çünki Ayaz doktor ölçmədi ki, sizin öz həkimimiz var. Gedin, o ölçsün. Nərminə, bayaq ölçmüşdüm ki, yaxşı idi təzyiqin, narahat olma. Nə bilmə. Yaxşı, birazdan yenə ölçərəm. Yaxşı. Nərminə, yadımdaykən deyim sənə, bir neçə gündən sonra klinikaya girmək lazımdır. Üzüdən keçərsən, bir də bir neçə analiz var, onları mütləq verməlisən. Yaxşı, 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 Sevda, narahat olma, gedərik. Mütləq gedərik. Mən yuxarı qalxıram. İstəyirsən bir yerdə qalxaq, kimə eləyim sənə? Hə, qalxaq, qalxaq. Salam, salam xanım. Salam, Məlik. Uşaqdan nigaran qaldım, nəzərdə yaxşıdır. Necə olacaq? O boyda maşının vurduğu uşaq necə olmalı? Elə-elə uzanıb yerində zarıldayır. Allah şəfa versin. Bunu xahiş edirəm, götürün, uşaqsını gətirmişəm. Hə? Laf yaxşı. Xanım, mənim telefonum sizdə var. Hə? Uşağın əlsə lazım olsa, xahiş edirəm, mənə zəng edin. Yaxşı, oldu. Oldu, sağ olun. Sağ olun. Sağ olun.
Freya görüm az. Bu kapıya gələn kişi kim idi? Nə? Bu kapıya gələn kişi kim idi? Mənə cavab ver görüm. Hansı kişi nə? Hə, özümü türkülüyə qoyma. Deyirəm ki, bu bura bu evə gələn kişi var da. O kimdir? Hə? Kim idi? Mənə cavab ver görüm kim idi o kişi, hə? Hə? Sənin başın xarabdır, hə? Bu qapıya gələn kişini tanımadın sən, hə? Sənin anam, eşitirsən mənə? Nə özü var sizə qoymuşsan sən? Deyirəm, bu qapıya gələn kişi kim idi? Mən bu evdə olmayanda sən nəyinə məşğulsan, hə? Nəyinə məşğulsan sən? Nəyinə məşğulsan? Cavab ver, görürüm. Mən evdə olmayanda sən nəyinə məşğulsan? Ay bala, nə olub? Evə kişi gətir, sənin xəbərin yoxdur, çalışan görmürsən? Niyə mənə topağımı yürə soxursan? Niyə qonşular işidirməm səsimi? Evə kişi... Ay bala, o kişi mənə görə gəlmişdi. Başuşma, necə yəni mənə görə gəlmişdi? Sənə görə, hə? Ay bala, ay evlər. Sənin başın xarabdır. Bir sakit ol. Necə yəni mənə? Bir mənə qulaq as gör nə deyirəm, deyəm mən? Dedədi, sən bundan artıq nə deyirsən ki? Sənə görə gəlmişdi kişi. Ədi, sənin başın qoru bulur, hə? Bir sakit ol, ana gözlə bana, sakit ol. Gör, bir qulaq as gör, nə olur, sonra danışda. Dedədi, sənin başın qoru bulur. Necə yəni mənə görə gəlmişdi? Söhbət yapmışlar. Ədi, nə olacaq? Qızım aşım vurmuşdur. Qız? Mənim qızım, hə? Hələ, bu evdə hələ qız var. Maşın vurmuşdu, narahat olmaya, indi hər şey yaxşıdır. Divanda uzanıb. Fikir eləmə, gözəl xan. Hər şey yaxşı olacaq. Hər şey düzələcək inşallah. Fərmanə, acaq. Qızım. Sən sabahdan biraz geyim gecim və fikir ver. Saç və, üz göz və. Nə qədər buradasan, çalış Ayazın gözünə girə bilərsən. Bunların da axırına bir şey qalmış bir. Mən əvvəldən bilirdim belə olacağını. Ayazdı da, vaxtında qulaq asmadı mənə. Deməli, belə olmalıymış. Ayazın həyatından bu da gəlib keçməliymiş. Səbirli ol, qızım. Düzələcək. Bu evin gəlini sən olmalısan. Ayazın həyat yoldaşı sən olmalısan. İnşallah. İkisi də sağalmağa doğru gedir. Hər şey yaxşı olacaq. Pəri, hadi, çalış bu müddətdə. Yaxşı cəhətlər və Ayaza göstər. Bir xala qızı kimi yox, qızım. Qəşəng, ağıllı, belə gözəl bir qız kimi görmək istəyirəm. Qızım, başa düşdün mənə deyimi? Başa düşdüm. Lap yaxşı. Əzli beləməmsən, sənə qurban. Hə? Hə? Nə olub ki? Top kimidir? Ay, Elnur. Nə Elnur? Elə deyirsən ki, uşağı maşın vurub. Dedim, yəqin ölüb eləyib. De, uzanıb şəllənir özü üçün. Bunu maşın vurub. Dalamısan məni, hə? Bu da deyəsən, təzə variantdır ya. Bu ifritən... Tərəfini tutursan. Ay bala, çiçək qızı göndərib mağazinə çörək almağa, bu gözünə döndüyümdə çıxıb yola. Hə? Hə, də, qızı maşın vurub. Cəhənnəmə vurub, tərə yola vurub. Ölməyib ki. Də, top kimidir. Sən hələ bilməyə də görün, o qapıya gələn kişi kimidir, hə? Hə? Ay bala, deyirəm də, imkan verirsən ki,
Qızı maşın vurmuyor. Hə, o maşını sürən sürücüdür də. Gəlmişdi uşağın halını, əhvalını soruşmağa. Bir nə qədər də mirmeyi alıb gətir. Çata bilmədim. Yoxsa eşşək balası kimi çırpardım. Gör nə qədər bir meyvə də gətirib. Özünü necə hiss edirsən? Başıma dönərəm sənin kasım. Necəsən? Hə? Ağrın zadın yoxdur ki. Mən yaşayamışsın. Mən yaşayam. Yaşı. Yaşı olacaqsın. İnşallah. Anahtı yaxşıdır. Şükür Allah. Nə olub ki? Ata köhnə kişilərdəndir. Hələ çıxıb bayırda futbol oynayacaq, hə? İnşallah, inşallah. Yaxşıdır, ayaz deyirəm, biz ata-ananı gəl tək bıraxaq. Onların beşə bir söhbəti var. Bizim beşimiz var, dedə. Ana, biz çölə çıxırıq. Nəsə lazım olsa zəng elə də. Yaxşı, oldum, narahat ol. Ata özündən müqayət ol. Narahat olma, balım. Buradayım. Heç narahat ol. Şey yaxşı olacaq. Sevəcək hər şey. Acı. Hə. Yaxşı olacaq. Bilsə, nə görəmişsindir. Rahat edərdim. Elədim mən. Elə istəyirəm. Uşağımda. Nə boyradım. İnşallah kəsən. Sənə görə. İnşallah kəsən. İnşallah. Deyirəm, Kamurandan bir xəbər yoxdur. Nə edək, hə? Yavaş-yavaş. Qapardın. Ne ziyan yoxdur? Telefonla zəng çatmır. Çatmır da, çatmır. Zəng vurduğum əvvəl-əvvəl çağırırdı, çağırırdı, sonra söndürdü, nədir? Ama bir şey zəng çatmır. Gəl. Düzdür, bayaq evdən nəsəbi çıxdı. Amma inanmıram, gedib nəsə eləyəm. Yəni, gedib nəsə bir pis iş görə. Elə mən də ona görə deyirəm, nə? Evdə deyə bilmədim. Kazım dayının vəziyyəti necə özüm bilirsəm. Nəriminə orada o gündə. Deyirəm, Allah eləməsin, gedər başına bir iş gələr. Bu uşaq bir yerdə oturmur da. Dayan bir də mənə zəng eləyim. Zəyin çatmır. Söndür dayı.
mənim qəşəng qızım, yaxşı olacaqsan. Mənim balam. Sakit ol. Ağrıyır qızım? Hə, ağrıyır. Rahat olma, mənim balam yaxşı olacaq. Qız. Sən belə qudurmusan ki, körpü uşağı dükkanda tək olursan, hə? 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 Sən belə qudurmusan ki, hayır, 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 hayır. Sus! Sus, sən nə edəyəm? Burada, burada! Hə? Gözləri baş, mən yaxşı-yaxşı bax. Qulaqlar bunu. Dəyəm, dəyəm! Uşağını tək küçəyə göndərmişdin, hə? Belə qudurmusan sən, hə? Acından ölürdünüz, hə? Qalbınıza yer yer yiyə bilmirsiniz. Köpə getməmişdim ki, dəlirdim, değil mi? Nə olmuşdu? Nə olmuşdu? Ay! Bir tikə çörəkdən ötürü, küsər evdəyəm bütün günü. Allah doydursun gözünüzü, Allah, Allah! Ay, ay bala, ay, əsərləşir, ay bala, başına dönüm, qəyət eləyim. Qanmayıb da bir də eləməz. Anan qurban, iyirsənərsən infarkt olarsan, iyirəm. Ay, ay, sən də buradasan, burada. Ay bala. Elçin. Ha, nə oldu? Ağlıma nə gəldi? O qızın əri var ya. Bəlkə o nəsə eləyib Kamrana. Yadındadır o gün. Klinikada Kamranla qızı bir yerdə görmüşdü, əsəbləşmişdi. Düzdür, mən onları sakitləşdirdim, amma adam da bilmək olmaz. Bəlkə yenə əsəbləşib, gedib axtarıb tapıb Kamranla nəsə eləyib, hə? Nə bilim? Olar. Ola bilər. Yox, elə 100% onun işdə. O eləyib. Başqa heç nə ola bilməz, nəsə olsaydı Kamran bizə xəbərləyərdi. Bilmirəm. Bəlkə də... Amma hər halda bunu dəqiqləşdirmək lazımdır sonra. Bir də ki, o polis söhbəti zad bu olmaz, bunu ağıldan çıxartmaq lazımdır. Allah eləməsin, o köhnə söhbət zadatçılar da aləm dəyər bir-birinə. Hə, sən düzdürsən. Polis xəbər tutsa iş böyəcək. Lazım deyil. 100%. Bu işi özümüz həlləməliyik. O oğlanın nömrəsini ya da ünvanını tapmaq lazımdır. Buyurun, Ayaz doktor. Narahat oldum, nəsə olub? Sizdən bir söz soruşmaq istəyirdim. Buyurun, Ayaz doktor. Bilirsiniz, mənə sizin kürəkənin nömrəsi lazımdır. Onunla danışmaq istəyirəm, əgər mümkünsə nömrəsini mənə verərdiniz. Xeyr olun, nə məsələdir? Ayaz doktor, sizə hörmətim böyüdür. Amma xahiş edirəm, qızımın ailəsinə söz-söhbət salmayın. Çox xahiş edirəm. O qardaşınıza da deyin ki, Rənadan uzaq dursun. Daha o evli qadındır, belə olmaz axı. Züleyxa xanım. Ayaz doktor, çox xahiş edirəm. Züleyxa xanım, xahiş edirəm, mənə qulaq asın. Qardaşım ortalıqda yoxdur. Çox narahatam. Qorxuram, yenə başına nəsə iş gələr. Deyirəm, yenə birdən haradasa şəhərdə bir yerdə görüşərlər. Sözləri səhv gələr, nəsə olar. Özü bilirsiniz də, ikisi də dəliqanlı adamlar, nəsə pis bir şey baş verər. Nə bilim, ağlıma hər şey gəlir. Ayaz doktor, ola bilməz. Mən bayaq Rəyanagildə idim. Rövşən də evdə idi. Heç yana da çıxıb eləməyib. Sizin qardaşınız özü dinç duran uşaq deyil. Yəqin indi kiməsə ilişib. Mənim kürəkənimlik bir iş yoxdur. Əmin olun buna, Ayaz doktor. Züleyxa xanım. İnciməyin, Ayaz doktor. Sağ olun. Nə deyir? Heç. Deyir, kürəkənimi qatmayam bu məsələyə. Deyir, bütün gün orada olmuşam, onlarda olmuşam.
Kürəkən də evdə olub. Heç yerə çıxmayıb. Elçin. Gedək klinikaya. Klinikaya niyə? O qız bizdə klinikada yatıb axı. Bilirsən də. Onun yəqin ki, telefonu ya da ünvanı bizdə olmalıdır o resepsiyondakı qızlarla. Mən nə bilim, yaxşı deyil, durub birdən-birə camalın evinə getmək. Nə bilim. Nəsə problem var, bəyə? Yox, nə problemi? Yəni, deyirəm ki, burası yaxşı deyil, durub-durub reski camalın evinə getmək, ya, bizim uşaq buradadır, nədir? Nə bilim, bax da. Gedək. Sən mən deyənə bax. Gəl. Sənə bu da azdır. Hələ Elnur yaxşı kişidir ki, səni arvad kimi saxlayır. Başqa kişi olsaydı, sənin bu hərəkətinə görə çox da səni atmışdı bayraq. Bildiyin, az. Öz başına hərəkət edən arvadın axırı bu deyil. Bildiyin. Elnur özü dedidən göndər uşağı çörəyə alsın. Mən öz başına hərəkət eləməmişəm, axısı olmaz qalın. Az kəs olsun. Sus, az yalan danışma. Elnur qız uşağı küçəyə tək buraxar. Hə? Mən dedim de Elnura, mən gedim alım qoymadı ki, pulu ver uşağı gedib alsın. Buna bax, susun burayı. Dur. Az bir sərsizlik. Əs də, az bir sus da ona görə döyülür sənə, ya bəd baxdın qızı. Az bir dilini qarnına qoydu, ha? Of, çiçək! Ayaz, istəyirsən sən get, mən səni burada gözləyim, ha? Ə, yaxşı, gözlə gələm. Xahiş minnət bir tər qızın ünvanı götürdüm. O bizim işimizə yaramır. Atası evinin ünvanı. Elə oğlan ünvanı da həmsin. O da işimizə yaramır. Niyə? O da Rusiya vətəndaşıdır. Və telefonla məsələn? Onu götürdüm. Dəyəm bizə evinə. Zəyin çatmış, söndür tək. Mən eynəyəyim. Bilmirəm, Əysin, bilmirəm. Gedək, gör, eynəyəyim, də gəl. Huh.
Kazım əmi. Ne inirsiniz, ay Kazım əmi? Ne inirsiniz? Burada ürəyim yaman darıqdı. İstədim bir təmiz havaya çıxan. Ay Kazım əmi, çağırın bəs bizi gələk də. Tək ayağa qalxmaq olmaz axı sizə. Qorxma qızım, narahatım. Canım bəkdi. Yaxşı, onda gəlin kömək eləyim, çıxaq həyətə. Amma biraz hava alıb qayıdarsınız, yaxşı? Hə, sağ ol. Gəl, ehtiyatla. Allah razı olsun. Yavaş. Kamranın qardaşıdır. Adım Ayazdır. Hə, işidirəm. Nədir? Bilirsiniz, Kamran ortalıqda yoxdur. Biz çox nigaranıq. Əgər ondan xəbəriniz varsa... Mən Kamran zat tanımıram. Hansı cəhənnəmdədir, onu da bilmirəm. Bir də ona deyim ki sizə. O qardaşınıza deyin ki, mənim ailəmdən uzaq dursun. Bir dəyər ailəmə tərəf yaxınlaşsa, başını bədənindən ayıracam. Deyirəm, Kamran ortalıqda yoxdur. Biz çox nigar. Mən sözümü dedim. Dediyim kimi də çatdır ona. Bayaq da dedim ki, mən Kamran zat tanımıram, arda olduğunu da bilmirəm. Vəssalam. Rövşən, Kamranın işlə nə var səndə, hə? Bax, sən mən söz vermişdim. Əgər bir də o zibilin adını bu evdə çəksən...